Bismillahirrahmanirrahim. Və bihin əstəyim. Deməli, bugünkü meclis burada bu zona Məşhur Qarib Məsidində təşkil olubdur. Məşhur dünya dahi Vaxt Şahı Məhəmməd Əla dünyasını deyişibdir və bugünləri onun dəfn olunan günüdür, cümə günüdür və dünyanın bütün ölkələrində, bir çox ölkələrdə, İslami ölkələrdə, bir çox ölkələrdə Məhəmməd Əli üçün meclislər təşkil edirlər, onun adına xatirə gecələri təşkil edirlər və biz də, yəni bu günlər bu zona qəsəbəsində, Məşhur Qarib Məsidində orucluqdur və bugün onun adına ehsan surəsi veririk və onun xatirəsini burada yad edirik və bir də bu da yəni Azərbaycandan bir yəni ki töhfədir, bir hədiyyədir Məhəmməd Əlinin ruhuna və bir vaxtlar 1997-ci ildə mən onun haqqında kitab yazmışdım İslamda idman və Vaxt Şahı Məhəmməd Əli və bir vaxtlar da həmin kitabı ona çatdırmışdılar, məlumatları ona çatdırmışdılar. O da mənim üçün öz 30 illik həyatını əks etdirən albomunu 300 şəkildən ibarət olan öz imzası ilə albomunu göndərmişdi mənim üçün. Və bu nöqtəyi nəzərdən biz də bu günləri bu qərara gəldim ki, mən də necə bütün dünya və ölkələrdə onun xatirəsini yad edirlər, qoy Azərbaycandan da biz də onun xatirəsini yad edəyikdir. Allah onu rəhmət eləsin, ruhu şad olsun, bu orucluq günündə onun ruhuna Quranlar oxunub, dualar olub və bu gündə onun adına iftar surəsi olacaq. Allah qəbul eləsin, çox sağ olun, təşəkkür edirəm. Və bir də onu demək istəyirəm ki, bizim Amerikada iki nəfər, deməli şəxs Amerikada, deməli Emil və Rüfət adında İsrafil Beyov qardaşları var. Vaxtı ikən onlar 20 ildə Amerikada yaşayırlar. Dəfələrlə çempion olublar və onlar da Amerikada Rüfət və Emil iki qardaş, Rüfət və Emil Bakı qardaşları adı ilə məşhurdurlar. Bu yaxınlarda Emil bu zonalıdır, onların da özü də bir tərəflər də biz Bakılı da bu zonalıdırlar. Onun bir qardaşı Emil rəhmətə gedib dünyasını dəyişmişdir bu yaxınlarda və onlar da bizim bu məsciddə qonağımız olublar, o iki qardaş və biz ilə dostlar, biz də onların xatirəsini yad eləməkdən ötürü disk bıraxmışıqlar üçün. Onlar mənimlə görüşəndə bizim qonağımız olanda və burada bizə öz, deməli, bu əlcəklər, Emil'lə Rüfət bu əlcəklərə öz adlarını yazıb, imzalarını yazıblar və bu məsciddə olublar qonağımız ilə və bu məsciddə bu boks əlcəklərini xatirə üçün yadgar vermişdilər. Allah o qardaşlardan rəhmətə gedən Emil'i ərqə rəhmət etsin. Allah köməkiniz olsun. Bir dəqiqə ola atılır, kısa məsələn, yündür, sonra oğlun da səni idi. O yatan az, onlar zorlarlar da burada. Emir Zeynalov, çempiyon, boksçı, idmançı bu zorlalı. Kətçimiz, şəhərdə olmayana baxmayalım. Fəhrimiz. Bir dəqiqə ilə oğlun adı nədir? Fərxan. Fərxan Zeynalov. O da boksçudur. O da idman ustasıdır. İdman ustasıdır, özü də idman ustasıdır. Respublika çempiyonu. Sonra o qohumlu Rusu diginə bir dəqiqə oğlanlar. Emil Nərifət. Daim uşaqlarıdır, doğma daim uşaqlarıdır. İsrafil Beyov. İsrafil Beyov qardaşları. Bunlar hələ burada idman ustası idi. Amerikaya gedəndə getdilər peşəkar boksa. Buradan iki yaxşı özlərini təqdim elədilər, göstərdilər. Emil Bakı adı ilə tanınırlar. Emil Bakı adı ilə. Ona görə ki, onların familiyaları İsrafil Beyim dedik. Atalar idmansız olurlar. İdman ustasıdır atalar. Mən demək istəyirəm ki, bizim əqrəbədə altında boksör olur. Aha, ən balacası Qurbanın Arif rəhmətliyi var idi. Qardaşı o, nəvəsi. Ha, o idi, ha. Bu da idman ustasıdır. Özür sən də olan zəhməti, mən baxdım sizin şəkillərinizə, gezdirmişsən onları. Əbülfəz Qarayevin yanına aparmışsan, Ağacan Əbiyevin yanına aparmışsan, Ziya Səmədzadə şəkillərinizə baxmışsan. Gezdirdi, Ətəxan qəbrinə aparıblar. Özür uşaqlar, bu Emin Nərifət,
uşaqlar imanlı uşaqlar. Məşəyə qarib məscidini götürmüşdüm bura. Bu məsciddə gəldilər namaz qıldılar cümə günü idi. Şəkil də zat çəkdi. Şəkilləri qoymuşdum sənin üçün. Sonra aparım bir məsum ağanı ziyarət. Bir dənə istiqamlı, tərbiyəli uşaqlardır. Çox mədəni. Çox mədəni ya. Çox. Bu biri rəhmətə getdi. Emir getdi. Allah rəhmət eləsin. Rüfət indi Amerikadadır da. Bəli, bəli. Rüfət atası da Amerikadadır. Atası da Amerikadadır. Atası da idmançı olub lan. Mən belə idman ustası. İdman ustası. O bizə yol göstərdi. Deyirəm, sən həyata baxdın ona. Mən Məhəmməd Əli haqqında onlardan soruşdum, uşaqların əncəyi məndədir, ya orada dövdək. Atlarını da yazdılar, valla çıxırlar, ikisi də. Onlar Məhəmməd Əli 12 yaşı olanda, Məhəmməd Əlinin Kassis Kuley olub onda da, Belsebetini uğrayıblar onu, gəlib görüb etsin. Gedib polisə xəbər versin, polis boksçu olub. Polis boksçu olub, deyib ona ki, nədir, deyib, deyib, neyiniyim, neyiniyisən, get boksu, öyrən boksu. Taf o adamı iki tən çəkirlər, boksçu şey deyib, polis deyib. Hələ o şey ilə gedib, Məhəmməd Əliyə, boksa o ilə gedib hələ. Gedib başlayıb maraqlamağa, apar bunu boks klubuna. Hələ o maraqlamağa, gəlib dünyada görünür, şey gəlsin. O Məhəmməd Əli elə idmançı idi, gəlinçin adam əfsanə idi. Əfsanə, canlı əfsanə deyirlər o. O ayaq üstündə elə... Bəli, ha, ayaq ki, ona zərbə deyilmirdi. Əhsan, çox sürətli. Sürətli. Bəli. Hiss edirdi zərbələri, mən boksör kimi deyirəm, elə hiss edirdi ki, zərbədən qaça bilirdi. Əhsan, əhsan. Allah canını sağırsan, bura gəlməyin, nə qədər tarixləri, çox adam, bilirəm, çox adam heç tanamır, səni tanamırlar çox adam. Çünki Bakıda olursan şəhərdə, kəndi azaz gəlsən, biz onda evləri var. Emin ki, tarix qədim adamdır, əsr qədim adamdır, Allah canını sağırsan. Baladəkün nevəsiyəm mən. Bana Zeynallılardan da. Recep Ali kardeşi o. Recep Ali. Yok bir şey. Allah razı olsun. Şöyle bakıyordum. Sonra bizden de bu şeyler bilmek lazımdı. Bu tanımak lazımdı. Sonraki müəyyən bir məqamları birləşmək lazımdır. Bəli, hər sahədə yəyə, bu idman sahəsi, ədəbiyyat sahəsi, tarix sahəsi, hər sənətin özünün məxsus ustaları vardır. Bu birləşmək lazımdır. Kətdə belə şeyləri eləmək lazımdır, qeyd eləmək lazımdır. Baxırdım filmlərinə, televiziyada verirdilər oyunlarını. Elə bənəçilə, bir vaxt oldu, bir xeylə. Material yığmışam, sonra elə bu qərara gəldim ki, dostlarım, mən özüm, mən də yazıcıyam, 30 kitabım çıxdım. 3 idmana aiddir, başqa mövzulardır. Bir də Məhəmməd Əlində özünə o yığdığım materialları, dostlarım, mən də bu qədər sən onlar danışırsam, qəşəng verir, bir etan, bu söhbətlər, məqalələr, amma yığ bunlara bir təhsil edir, kitabım. Bunu məsələn, takım tanım söyləyəm ki, hala bir dərdiniz var, devam. Biz əvvələ o, çıxmamışdan ama onu el yazmasını mənə, məsələ belə bir. O el yazmanı mənə dilək bir mütəxəssis adama göstərər, qoxusla bağlı olduğunu, mən ruhaniyyəm. Onun üçün sənə bir neçə məsləhət versin. O vaxtı mən, deməli, Qoxus Federasiyası prezidenti Ağacan Əbiyev idi, İdman İnstitutunda rektor idi. Mən onun yanına getdim. O mənə tanımırdı, mən də onu tanımırdım. Mənə getdiyi tanış olduq. Həm də getdim el yazmanı ona təhdim edib ki, bir mütəxəssis kimi ona bir kol seksufi rəy versin. Elə oldu ki, qaldığında, o dedi, məndə qalsın, mən oxuyub, yiyərəm sənə nədir. Qaldı, onda bir 20 gündən sonra məni çağırdı. Oxudum, xoşum gəldi, çox gözləmirdim mənə. Xoşum gəldi və mən bunu həm redaktor eləmişəm, həm də ön söz yazdım mənə. Kitabın ön sözünü o yazdım. Sonra da şimdi bir güvər çapan, sonra mənə dedi ki, bəs səni aparıb özündən Amerika'ya. O vaxt Amerika'da türbül edirdi. Məhəmməd Əlinin adına beynəlxalq türbülü, halk türbülü. Azərbaycan boxçular gedirlər, Ağazar Əbiyyədə başlayır. Sən bizə öz komandamızda səni aparı görüşdürə bilmirlər. Özü bilsə çox sevdilər. Mən gedə bilmədim, dedim ona ki, mən gedə bilmədim, alınmır dedim. Amma dedim ki, bəs, onda sən görüşəndə ona məlumat ver ki, kitab yazdırır onda. Sonra o yeri verər ona, dedim, əgər dedim, nasıl bir əksə alınmaz insana. Ki, mən kitab çapa vermirəm, əv yazmağı saxlayıram. Əksə al, qoy bir dənə imzası, siz qədər görüşəm, əks verərsə mənə imzasına, mən onun sonuna kitabı. Ki, öz imzasına var şəkildir ki, məlumat var. O da uzun ödəmişdi, demişdi, mütəhal vermişdi, məlumat vermişdi, o əks vermişdi, albom vermişdi. Götürüm gəldi, albomu verdi mənə, mən o albomdan 40 danışıq, çıxartdım, saldım və əl yazmaya. Ki, o kitabı verdim, saldım. Sonra da İdman İnstitutu məndən aldı kitablardan bir qismini, çatdı. Dedi ki, biz onu göndərəcəyik. Yox,
hələ hədiyyə verməyəsən. Çünki məhdud idi, həm də elə kitabdır ki, müqəddəs bir amal daşıydı, satışa çox verilməyib. Amma aldı ki, idmançılara hədiyyə, Amerikan ucunu göndərdilər, Məhəmməd Əli üçün göndərdilər, dövlət xətti ilə. Onların nöqsələrindən biri onda var. Ha, bəli. Onların İrman xətti ilə, dövlət xətti ilə göndərdi bura. Onların deməyinə ki, ağır kitab edilməyəndir, onlar da var. Bəs Məhəmməd Əli vəfat edəndə, yəni ki, sizdə məlumat olunur, işlə verişəndə xəbər ki, bir vəfat etdiyini biləndən sonra nə istəyir ki? Çox kədərləndim, yəni nəyə görə? Çünkü biz... Xəbər ne satır sizə? Deməli, sosial şəbəkələrdə mənə rast gəldi, Facebook səhifələrdə. Orada rast gəldi. Amma məsələ bu ki, bir neçə ay bundan qabaqdır, onun haqqında bir şayə çıxdı, ölür, sonra o yalan olub. İki dəfə şayə olub onun haqqında ki, Məhəmməd Əli ölür, vəfat edir, sonra da yalan çıxdı. Ona görə mən əvvəl inanmadım, açıqdım. Hələ bildim ki, əri şayədir, amma sonra baxdım, ölüm yox. Artık hər yerdə yazılır. Axşamı xəstəxana düşmüşdü, o sabahı öldü, yəni bir ümid vardı falan. Ha, bəli, danışırlar, sonra dedilər ki, nefes çatışmamazdırlar. Bəli, bu hər yerdə yunayın sonra, hatta mən kövrəlmişdim, ağlayırdım olsun, özüm nasıl olmayana. Çox istəyirəm, istəyirdim bunu mən. İndi də istəyirəm, ona görə var, bu günləri onun haqqında bu məcciddə biz ehsan, bu gün cümə məcciddində mən xütbə oxamışam. Bir xütbəmi ona heç belə həsr edəmişəm. Onun alicanablığına, insanlığına, mərifətinə, ibadət eləməyinə, Allah'a tanımaq alınlarına. Dediniz ki, abi dostu, yəni görüşə bilməmişsiniz. Bəli. Peşmansınız mı? Peşmansınız falan var mı? Yəni, peşmansınız yəni belədir ki, bu bir qismətdir, ilahi bir qismətdir. Yəni, dünya gözünə bir dəfə görərdi mən hazır, belə bir söhbət. Bəli, ha. Amma bir dənə məsələ var ki, elə bir dostluqlar var, onlar daxildəndir. Onlar daxildə insanlar bir, məsələn, siz bilirsiniz, din tarixində belə bir şəxsiyyət olur, peyğəmbərlər. Düzdür, mən bu müqayisə deyil, həm də günahdır, yəni olmaz bu. Acaq bu bir yoldur da, bu bir ibrətdir. Peyğəmbərin bir dostu olub Yəməndən, Üveys Qərəni adında. Çox yaxşı dostu olub, amma onlar görüşməyiblər. O gəlib Peyğəmbəri görə bilməyib, Peyğəmbərlə onu görməyib. Amma Peyğəmbər deyib ki, o mənim ən yaxın dostum odur mənim ki, biz bir-birimizi görməyə dost olmuşuq. Yəni Peyğəmbər dünyası deyəndə öz əbasını desətdim aparıb Üveys Qələmiyə verəsiz. Bu məclisi keçirməyə hazırlığınıza gəldi. Yəni kim məsləhət gördü? Heç kim məsləhət görmür. Özüm yəni ki, yəni əvvəla bu ki, bütün insanlar o kitabı ki, mən yazmışam onun haqqında. Bütün bilənlər, oxuyanlar bilir ki, mən onu sevmişəm, kitab yazmışam onun üçün. Mənə zənglər vurdu, başsağlıqlar verdilər. O da mənə başsağlığı verildi ki, telefonlarla, poçtuma, məktublarla. Mən baxdım, gördüm ki, mən meclis sahibi olmuşam Azərbaycanda. Sonra istər-istəməz bu fikirə gəldim ki, dostlarım hələ məni deyirlər, gördüm ki, çox belə məni kim meclisə gəlir gəlişdir ki, biz dostluq edin o rəhmələ. O da qəzətlərdə, o kitab sandı belə bir məqalələr yazılır ki, Məhəmməd Əli Muzoğlu dostluq başlıq edir mənəsinə, yayılmışdır söhbət, biz dostluq edir dünyadan filan mənəsinə. Sonra heç kim mənə məsləhət verir, özüm fikirləşdim ki, Ramazan ayıdır, fikirləşdim ki, həm də baxdım bu şəbəkələrdə, gördüm ki, Facebook şəbəkələrində, qonşu ölkələr, İslam ölkələri, müsəlman ölkələri Məhəmməd Əli üçün xatirə keçirdirlər. Türkiyədə keçirdirlər, İranda keçirdirlər. Nə üçün olmasın? Azərbaycanda olmasın? Azərbaycan demək olar bu xeyir işlərdə həmişə birinci olur. Mənimlə o kitabla bağlı ki, bir bağlantı var, bir albomla bağlantı var. Cəmaat da bilir. Mən özümə borc bildim ki, onun adına bu əziz günlərdir, Ramazan ayında əziz insanlar üçün ehsan süresi verərlər, ruhlarını şad edirlər. Bu, indi məclisə nə ibarət olacaq? Məclisdən qısa bəhsə gəlir. Məclisimiz bu, biz bura məclis. Bu, adi məclisdən səsləcək, yoxsa fərqləri... Fərqləri nə olacaq ki, onun haqqında burada xatirələr də artıq, kimin ürəyi olsa, sözü olsa gəlsə, ürək sözünü deyəcək. Quran tilavət edəcək ruhuna, dualar oxuyacaq, zikirlər edəcək, bir də sonra yemək sürəsi, eksan verəcək, iftar sürəsi, o iştirak edənlər tam isimlər, onun şərəfinə. Quran da səsləcək. Namaz qılıblar olsun bu günləri, hələ gecədə olsun vəhşət namaz qılıncaqlar, möminlər. Baş olun. Allah razı olsun, Allah kömək olsun. Günlər başının, Azərbaycanda başının bu zona qəsəbəsində, Məşəqləri məscidləri bura, məscidlə məşhur Boxcu, Rani, Boxcu Şahı Məhəmməd Əli haqqında dünyası deyişir və bu gün dəfn olan günüdür, ehsan verilir. Yəni, onun həm də xatirəsi yad olunur, xatirəsi qeyd olunur və oruclu olduğuna iftar vaxtı onun şərəfinə ehsan verilir. Quran oxunur, dualar, zikirlər, süfrə açılacaq. İslam alimində də, əlbəmin, nə işləm Quranda?
Hazırın damatı Muhammed Ali'nin de ruhuna salavat zikredeyim Allah'ımız. Allah razı olsun hamızdan. Allah köməyiniz olsun. Bilirsiniz ki, bu günləri məşhur dünya çempionu, dahi, boks şahı Muhammed Ali'nin dəfn olan günüdür. Dünyanın bir çox ölkələrində, dünyanın bir çox ölkələrində onun şərəfinə meclislər təşkil olub. Özü də elə yer var ki, ölkə bir həftə, elə ölkə var 10 gün davam eləyir bu. Amma bu gün dəfn olan günü mən təşəbbüs irəli sürdüm ki, o elə Azərbaycanda da biz də qeyd edirik. Onun dəfn gününü, onun namazı qılınıb, cənazə namazı qılınıb və bu günləri dəfn olunubdu və 12 min adam bir xəbərdə, 12 min adam bir xəbərdə 24 min adam namazında iştirak edir, cənazə namazında. Bütün dünya tərəfindən sevilən bir insandır, həm əqidəsinə görə, düz əqidə. Deyir, insana bu dünyada üç şey lazımdır. Yaşayır bu dünyada, dünyanın salamatlığı, canın sağlamlığı, bir də düz əqidə, saf əqidə yəni. Birdən dünya salamat olsun, can da salamat olsun, can da sağlam olsun. Təmiz əqidə olmasa, gənə də faydası yoxdur. Ki, bu, Məhəmməd Əli saf əqidəli bir insan idi. Allaha bağlı, dinə bağlı, bəşəriyyətə bağlı, insanlığa bağlı, hər tərəfinə Məhəmməd Əli baxırsan, görürsən ki, burada insanlıq nəğməsi sədalanır. Və bu nöqtəyə nəzərdən də, mən onun haqqında 1997-ci ildə İslamda idman və boks şahı Məhəmməd Əli kitabını yazdım. Və bu da gəldi, səbəb oldu bizim bir-birimizə bağlılığı ilə. Mən gördüm ki, hər tərəfdən mənə başsağlığa gəlir, hər tərəfdən mənə müraciətlər olunur. Mən bildim ki, mən onunla doğma olmuşam. Və onu istəyənlər də onunla doğmadır. Və bu nöqtəyə nəzərdən bir ixtiyar, mən onu özümki bildim. Ona görə onun adını bu meclisə açdım ki, sizi dəvət edim, zəhmət verdim sizə. Və dedim ki, Azərbaycanda da onu yad edənlər olsun və biz də onu yad edəyik. Xoş gəlmişsiniz, onun ruhuna Qur'an oxunub, bu gecə vəhşət namazı qılınacaq, iftar süfrəsi hazırlanır, iftar süfrəsi verəcək, ehsan verəcək, ruhuna dua olun. Təsəvvür ki, bu günlərdə özündən asılı olmayalım. Cümlə xütbəsində, iki xütbədən, ikinci xütbəni, bütün onu öyle istemiyorum arkadaşım. Onun hakkında bütün sözler orada hükmede konuşuyor. Ben gelmedim ki bu bayramla fahd edilen, Azərbaycan bayramla fahd edilen, Azərbaycan adıyla fahd edilen, yani ki insanlığa, kardeşliğe, dostluğa adım atan seslere bizim ölkənin de adı həmişə ədalətli, insanpərvər qeyd olundu ve bu günler qeyd olundu. Ve Hacı Rəhmat Şəhriyardan oxunan Qur'anı Məhəmməd Əlinin ruhuna birinci Qur'anla başlayır ki, tapşırız. Əvvəl billəyinə şeytanirracim Bismillahirrahmanirrahim Fizəncəl بسم الله الرحمن الرحيم إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله فصبح
جنة وأنا
Məclisdir.
Mən söz verəcəm sizə 5 dəqə ürək sözlərinizi, az da olsa 5-6 dəqə, 3 dəqə ürək sözlərimizi qısa-qısa deyək burada. Hazım Nurəddin, mən Seyid Səhsan, həm də belə eşitmişəm ki, mənim bir dostum var Mazandarandır, Mazandaran pələngi, İmam Əli Həbibi. Belə eşitmişəm, siz onlarla qovumsuz. Yəni, həm də burada məclisdə iştirak edir. Mənim dostlarım biri Amerikadadır, biri İrandadır, Mazandarandadır. Həm Seyidsən, həm Əli Mehdansən, həm Əhli Bey Şahidsən, həm də qonaqsın. Sən 5 dəqiqə sən bizə bir neçə kəlmə söz verin, fikir verin. Azaq xarik edən gələn hamımıza satsın, iftara izləyən 5 dəqiqə, 3 dəqiqə indi ürək sözləyir. Sən məsələyir. بسم ربك العظيم والعظيم ولا هم من الله تعالى ورزنا مسن قبول لسن إن شاء الله مخصوصا دنيا دا بدنا سنسيون بير مسألة بير إش جرن محمد علي كي كاسيوس كلي onun أصل adı فاملدي كاسيوس كلي أما زمان بيرجع تاريخنا إن شاء الله كي ولبسن دانشر سيزا هذي Bir dəfə iman gətirməyin Hazreti Peyğəmbər Əkrəmin və onun canişini, Əmir-i Limonun adını özünə səbt eləməklə bu günə qədər də dünyada məşhurdur. Və o ki, deyir Mazandaran pələngi ki, İsfahanda zindir, yedib oyla görüşüb, o Mazandaran pələnginin bir dənə xüsusiyyəti vardı. Bunun bir xüsusiyyəti bu idi ki, iman gətirdiyi şey Əliyi qəbul eləmişdi. Obrusunun da bir dənə xüsusiyyəti vardı, o da bu idi. Bilməm, o Van Damme'ın bir filmi var, baxımız yoxsa yox, orada qabırğası əziyə olur. Elə ki, o düşman onu bir dənə zədə vurur, sonra deyir, taftın zəif yeri. Yəni, elə oradan vuracaqam səni. Amma həmin o Mazandaran pələngi, həyatı boyu zədəli yerə hücum eləməyib, əl atmayıb. Görüb ki, məsələn, rəqibin qıçı zədələniyib, o qıça gedməzmiş. Yəni, güləşdirək bilələrdə gedmək nədir? Ya o qola zədələ, o qola gedməzmiş. O tərəfə ki, zədələ, o tərəfə gedməzmiş. Ona görə də bütün dünya güləşçiləri, istəyir cüda istəyir, istəyir sərbəst güləş, istəyir sambo üzrə, hər nə üzrə olsa güləşçilər onun ehtiramını saxlayıb, ona böyük-böyük hörmət edirlər. Çünki belə bir xüsusiyyəti var. İndi əzizimiz, qardaşımız da, Sultan da, Deyə bu cürdə, mən onu bilməm nə ad qoyam, həm tarixçidir maşallah, həm tədqiqatçidir, elə vaxt olur Facebook-da paylaşır, Hazarına gedib çıxırlar, nə bilim, haralara, harada bilən pir tabubla, imam tadı tabubla, Allah köməkləri olsun, onu da bağlayıb özünə, inşallah qismət olar, biz də bağlı, bir təşəbbüs edeyim, Allah o qardaşım da ruhun şad eləsin, inşallah Muhammed Əlilə ruhun şad eləsin, Allah mutaq bütün dünyada müsəlmanları müvəffəq eləsin və bu təşəbbüsü də ki, zəhmət çəkilib, məxsusən nazir, Allah onun özünü, vücudun bir qarar eləsin, və səlamu aleykum və mən ittəbə ənhüdə. Çox sağ ol, Seyyid, Allah razı olsun, yadımıza saldın, bəli, bu cürdür, hələ bu adı yaşadmaq, özü-özü bir böyük hikmətli insan, Məsuldur, məsuliyyəti vardır ki, yəni ki, adı yaşadırsan, Peyğəmbər əleyhissəlamın adını, İmam Əlinin adını öz adında yaşadan, bütün dünyaya o adı daşıyan, o adın ehtiramını qoruyan, altdan düşmüş ya, Hollywoodda, o beyalar dedin, Hollywoodda bir yol vardı, orada dahilərin ulduzlar, ulduz qoyurlar, adlarını yazırlar ki, insanlar yerdə ya, ayaq altında. İnsanlar oradan keçəndə, ən dahi insanların, sənət sahiblərinin. Orada internetə bəlkə süsələs gəlib, gəlirlər Məhəmməd Əlinin yanına, neçə il bundan qabaq olub bu, mən özüm oxumuşam bunu. Deyib, sən də dahi insansan idmanda, sən istəyir adlı ulduzlarsın, icazə verməyib. Deyib, ona görə ki, mənim adım dör, o Məhəmməd Peyğəmbərin adıdır, mən götürmüşəm. Razı olmalım ki, Peyğəmbərin adı əyaq altında olsun. İcazə verirlər, deyiblər, onda icazə ver, o yerdə divara var əyadıdır. Deyib, əyə bir divara olar. Yeganə bir onun adıdır divarda orada. Hamısı əyaq altında ulduzlar, onun adı. Bir nəfər adam saxlayıblar orada ki, maraqlananlar ki, bu kimdir, nə üçün bunu divara vururlar, o izah edir turistlərə, əcnəbilərə gələn ki, bu adam Peyğəmbərin adını özünə götürüb, imamın adını özünə götürüb, ona görə bu icazə vermir ki, əyaq altında, bu müqəddəs. Və bunlar hamısı insan əməlində, həyatında, işində nişan verir. Həqiqəti, haqqı, bu cür bir insandır. Bu söhbətə görə Türkiyə bir həftə bayram elədi. Bir neçə il bunlarla. Bir dənə bu sözə görə yayıldı hamısına Türkiyə bayram elədi. Onun adını. Bu nöqtəyi nəzərdən görün nə qədər burada təəssüf var. Görün nə qədər burada incəliyi var. Gəl dedirəm, Hazarif, Kənanla siz bir-birimiz danışmalısınız 5 dəqiqə. Mənə biləm, sən də o vaxt
Kənan Narsun. Ha. Kənan mənim gəlsin bu yazıcı bizim kətçimiz şəhərdən gəlib dedi. O mən Məhəmməd Əli kitabını yazanda 97-ci ildə Kənan jurnalist və yazıcı yazardı. Ondan kitabın müəllifidir. Özü də mənim bu Məhəmməd Əli adlı yazdığım kitabı iki sahil qəzetində və bir başqa neçə qəzetlərini də o şirlandırıbdır. Buyur Kənan. Çox sağ olun. Bugün dünya ictimaiyyəti Məhəmməd Əli ilə vidalaşır. Məhəmməd Əli bir fenomen idi. Öz mübarizəsi ilə, həyatı ilə, nəinki İslam aləminə, bütün bəşəriyyətə bir örnək qoyub getdi. Tək başına Amerika imperializmi ilə döyüşdü, qalib gəldi. 96-cı ildə Bill Clinton Məhəmməd Əlidən Amerika hökuməti adından üzr istədi. Bu haqqın, ədalətin qələbəsi idi. Mən bildiyimə görə hələ ki Azərbaycanda Məhəmməd Əli haqqında ilk və sonuncu kitabı Hacı Sultan yazıb və çox geniş əhatəli bir kitabda vaxtı mənim Hacı qeyd elədim, bir yazı da yazmışdım. İlk dəfə Azərbaycan ictimaiyyətinə Məhəmməd Əlini geniş şəkildə həyatını, idman fəaliyyətini əhatə edən bir kitab yazdı. Çox dəyərli bir kitabdır. Bugün də onun xatirəsi yad olunur. Onun təşəbbüsü ilə, təşkilatçılığı ilə təşəkkür edirəm. Var olun. Allah Məhəmməd Əliyə rəhmət eləsin, ruhu şad olsun. Sağ olun. Çox sağ ol Kənan müəllim. Allah canını sağ olasın inşallah. Deməli, Məhəmməd Əlinin haqqında bir neçə film çəkilir. Onun bir dənə xasiyyəti olub. O gözəl xasiyyətlərindən biri də bu olub ki, o filmin də adı özürdür. Filmin adını deyib ki, məni Əli çağırır. Filmin adı da bizirdi ki, məni Əli çağırdı. Yəni, Kassus Clay adından xoşu gəlməymiş. Sonradan ki, adını Məhəmməd Əli adı götürüldü. Ona görə də o deymiş ki, məni dayı Kassus çağırmıyor. Kim onu Kassus köhnə adı ilə çağıranda, Clay çağıranda istənilmiş. Filmdə də verirlər, onun bir filmdə epizod var. Bak, kim baxıb görür filmi. Orada dostları çaşırlar, ona Clay'di, Kassus'ı istənir, hücum verirlər. Dedi, məhşəmsə, mən Əliyəm, məni Əli çağırır. Məni əlim. Dünyasını dəyişəndir, mən internet, sosial şəbəkələrdə internet səhifəsini oxudum ki, axırıncı anında da qızı onun başının üstündə olub, son sözündə bu olub ki, əlhamdülillah, mən Əliyəm, yəni Əli adı ilə dünyanı tək elədim, bu adla öz əqidəmdə qaldım mənasıdır ki, əlhamdülillah, mən Əli adı ilə, Əliyəm, mən Əli adı ilə. Yəni, imam, peyğəmbər adına bağlı bir insan olubdur və bu günlər bizim məhdah qruplarımız burada iştirak edirlər, onun ruhuna, onun şərəfinə və onlardan xahiş edəmişəm ki, bir dənə suru da xosunlar həm Məhəmməd Peyğəmbərin, həm də Əmir Əli Aleyhisselamın adına bir qısa bir suru da xosunlar hazırlayacaqlar bu rizik. Bismillahirrahmanirrahim. Bu gözəl məclisdə, mənəvi məclisdə iştirak edirik. Dünyanın qəhrəman insanlarından biri, Məhəmməd Əlinin adı burada zikr olunur, onun həyat və yaradıcılığı, idman sahəsində olan fəaliyyətindən söhbət gedir. Amma ən böyük deyərdim ki, qəşən gözəl vurladılar, ən gözəl Məhəmməd Əlinin həyatında budur ki, özünü Peyğəmbər və Əlinin davamçısı elan eləməsi, onları ömrünə həsr eləməsi, və bu adla fəxr eləməsi elə ən böyük onun üçün tərifdir. Bu günlərdə görüşmüşük, onun adı, Peyğəmbər adı, Əli adı ilə bahəmdir. Allah Teala onun ruhunu şad eləsin. Hörədiyar aləm Peyğəmbər və Əli Aleyhisselamın xatirinə onları Peyğəmbərdən və Əhl-i Beytdən ayrı salmasın inşallah. Onun ruhuna və bütün İslam yolunda, dinimiz yolunda canlarını, zəhmətlərini əsirgəməyən dəyərli şəxsiyyətlərimizin müqəddəs ruhlarına salavat hədiyə edək. Muhammad
صاحبي حكمتي محمد عيني لاليف ضامو مما خدتي محمد محمد يا محمد يا محمد يا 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 محمد قانون نظام حق و عدالت محمد محمد يا محمد يا محمد يا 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 محمد سلم على زرشين فلاچار خوش است بیا صوت نزیدت محمد بجست عين محمد هو النور الذي أشرقت الأرض جماله هو الكنز التي فبجست عين محمد محمد يا محمد يا محمد يا محمد يا محمد يا محمد يا يا محمد محمد يا محمد يا محمد يا محمد محمد يا محمد يا محمد يا محمد یخ جلد لبی لعنی شکر بار محمد احسن و کمالی و جماله و جلاله صلوات و نورانی و خورشید جماله Kim aşık olup
çöhre bir sar Muhammed fişek olacak derdine derkar Muhammed ehsen bu kemale bu cemal Hacı, gözəl şairlərimiz Hacı Arif Buzovlarının şiirini dedi, səhv eləmirəmsə. Elə Seyid Rəddin ağamız da buradadır, mən də sizə demək onun şiirindən bir neçə misra oxuduq. Hacı Sultan da şiirlərindən, əlbəttə Muhammed ilahisi ona aiddir, onu ifa elədik. Allah hamızdan razı olsun, Allah bu məclisi bizdən qəbul eləsin. İnşallah şairlərimizin salamatlığından ötürü bir ucağı salamat hədiyə eləyəm. Və bu məclisin səbəbkarı Məhəmməd Əlidir və oxunanlar da gördük ki, o insan özü də Peyğəmbər bir şəxs bir şeyi sevməsə, ona heç vaxt yaxın gedməz. Öz adını götürdü, Peyğəmbərin adını, imamın adını və onun məhəbbəti sevməsi var. Öz işlərində buna bir ruza verdi və o oxular Peyğəmbərin mətinə, İmam Əlinin mətinə oxudular və onun da o ruhu bilirəm ki, çünki fəxr edirdi bu sözdən ki, məni Əli çağırır, mənim adım Əlidir, bu onun şuarı olur ki, məni Əli çağırır. Və bir də o cümlənin, bu gün məsciddə, biz burada onun üçün məclis təşkil edilmişik, bu insan, dahi insan, mən çox onu izləmişəm həyatını. Bu dahi insan hansı bir ölkəyə qonaq gedilmiş, birinci o məscidin, o ölkənin məscidinə gedilmiş, camisinə namaz qılma. Özü də mən xütbədə demişəm, təkrar istəmirəm danışım. Özü də cümə günü gedilmiş, cümə namazına. Çünki bilirsiniz bu cümənin özündə Feyzabul dilin, lissəlatı min yevmel cümə'a fəsəv ilə zikrillah. Burada nə böyük hikmətlər var. Görmə, ağılla da olub ki,
Türkiyəyə, Əfqanistana, İrana, hansı müsəlman ölkəsinə səfər olub, o cümə günü fəqət birinci getdiyi yer məscid olub, cami. Əvvəl cümə namazına qatılırmış, cümə namazı qılanmaz, sonra cəmaatla görüşmüş. Görün nə qədər o Allahın evinə, Allah. Çünki bizim dinimiz birinci namazı, Firuddin birinci namazdır. Birinci namazı ne var? Məhəmməd Əli gəlir filan olur ki, harada olur məsciddə, ne ilə namaz qılır? Allahım, mən onun əksilərinə baxıram, bir parçası da orada var. Rükuda, durunda, qiyamda, zikirdə, duada. Baxdığınız insan, bu insan öz şəkili ilə nişan verir. İbadəti, itaəti, Allahla rabitəni, adı ilə peyğəmbəri, imami sözü ilə, Allahın sözü, peyğəmbərin sözü, imamın sözü. Bunlar hamısı düşünən üçün insan, fikirləşən, təfəkkür sahibi üçün hamısı ibrətdir, bunlar hamısı mənəviyyatdır. Odur ki, bu noxtayı nəzərdən ağır gedib dağdan hapsını döyməməlidir. Ağır qızanalı yaxşı qeydirir orada. Yəni ki, o kitabı yazanda da Məhəmməd Əli haqqında onun da bir qələmini burada var. Yəni ki, zəhməti var Tariq Qızanalının. Əşəyim günə essə yazılır da Məhəmməd Əli haqqında. Deyə mən bilmirəm, essəni indi oxuyar, oxusalab yaxşı olar. Yəni, əzbər bilmir, kitabda var. Yəni ki, sonra şey, sonra ki, amma söz Tariq Qızanalınındır, buyursun. O qədər qorxudursan, az-az danışmayıdan, indiysən essəni oxusan uzun çəkər. Allah məclisi qəbul eləsin. Bir insan ki, məşhur olandan sonra, tanınandan sonra İslamın iki böyük müqəddəsinin adını üstünə götürsün və o məsuliyyətlə ömrünü yaşasan və bugün dünyada yoxdur, bugün də bir insan deyə bilməsin ki, nahaq götürmüşdü o adları, yaxud onlara layiq ola bilmədi. O cür təmiz bir ömrü yaşasın, Allah ona rəhmət eləsin. Həqiqətən də İslamı ucaldan şəxs sayılar ki, necə ki, bu Məhəmməd Əli, televiziyalara hamınız baxırsınız, o kimlər onun haqqında nə deyirlər istər. Mən indi başqa dillər bilmədiyimə görə Rusiyadan, Türkiyədən baxıram tərcümə ilə kimlər necə sözlər demirlər onun haqqında, yəni çox yüksək səviyyədə. Bəlkə də Cassius Clay adı ilə idmanda bu qədər şücaət göstərəcəkdir, böyük baxış döyüşçüsü olacaqdır, dünya çempionluqlarını dəfələrlə yaşayacaqdır, bəlkə bundan da rahat, belə səlis həyatı olacaqdır, bəlkə bundan da böyük şöhrətə yetişəcəkdir, amma onun üçün bu gün burada məclis olmayacaqdır. O Cassius Clay ilə Məhəmməd Əlini dəyişməyib, onu idmançılıqdan çıxartdı. İdmançılıq onun üçün bir vasitə elədi. İdman onun üçün, boks onun üçün bir vasitə oldu. Həqiqəti demək üçün. Və qəribədir, indi burada çox danışmaq, Allah axın qoymur. Hələ mən az biləniyəm, adı bu arada. İlkçilik əleyhinə gedən insan. Ayrımçılığı bilirsiniz, qızıl medalını da artırana görə görür ki, bir yeməkxanada bir zəncini xidmət eləmirlər ona. Ona görə, yəni bir ölkədə ki, dərisinə görə insanlar müamilə görür, mən bu dünya bu çempionluğu məsələyə lazımdır ödəyib atır medalını. Yəni ikçiliyə, müharibəyə qarşı, sənin Vietnamda nə işin var, sənin başqa bir müharibədə orada məqsədin. Amma bir xalq, Vietnam xalqı orada qırılır, məhv olur. Ona qarşı, yəni dünyanın müharibəyə qarşı, imperializminin də mərkəzində əks gedən insan, sonra müsəlmançılığı qəbul etməklə onu göstərir ki, müsəlmançılıqda ikçilik yoxdur, ayrımçılıq yoxdur. İnsanları fərqləndirmir İslam və İslam sülhsevərdir, sülhpərəstdir, ədalətpərəstdir. Yəni bunlar inci şeylər, inci nöqtələrdir onun həyatının içərisində, o dahi əsərində. Bunları mən haradan bilirəm, adamdan soruşar. Sonradan öyrənməyə nə var? Amma onda ki, mən Axunddan eşitdim, belə bir kitab yazır, dedi, mənə sən də bir fikri bilir, bəlkə bir sözün fikrin olar. Dedim, Əşrəm Məhəmmədə, dedim, biz gecələr yatmırdıq, o gözləyirdi ki, o yarışları haçan olacaq, baxırdıq, onun şəkillərini, fotoşəkillərini qəzetdən filandan yığmışam. Orada təəccüblənmişdim bir dəfə, Hədis Sultan və Məhəmməd Əli düşünməsini. Amma bugün, ondan sonra heç nə təəccüblənmirəm. Bugün üçün də təəccüblənən insanlar ola bilər ki, biz onun kəndinin nə əlaqəsi ola bilər Məhəmməd Əli böyük
rahat boks döyüşçüsü ilə, amma bu əlaqə var. Hətta bir yerdə də bir qəzətdə çıxmışdı o dövrdə, Məhəmməd Əlinin buzovnalı dostu. Buzovnalı axıb dostu. Necə belə bir yazı da çıxmışdı qəzətdə o dövrdə. Və mənə də bir gün içərisində bu material topladım, belə deyə, haqqında, Məhəmməd Əli haqqında, həyatı haqqında dərindən bilgilər topladım və bir esse yazdım o vaxt. İki dəfə də qələmi essedə yoxlayırdım. Esse bizə uyğun, bizə tanış yazı forması deyil. Yəni, qərbdən gəlmiş, onu da yoxladım. Yəni, hər şey qanuna uyğundur, heç nə təsadüfü deyil. Bu insanların bura gəlməyi də bu günləri Məhəmməd Əlinin İslamın başını uca eləyən bir şəxsin və harada uca eləyən dostu üzünə tərif edib olmaz yakar. Get dostluğu tərif elə düşmanlar üçün. İslamın düşmənlərinin içərisində İslamı yayan və o sinəsini qabardıb, başını dik tutub gezən insanın məclisidir bu günlər. Allah qəbul eləsin. O gün olsun ki, bu silsilədən məclislərimiz, axındımız əvvəl tez-tez yubileylər keçirdərdi, məclislər keçirdərdi. İnşallah Allah davam elətdirsin. Esselamu aleyküm. Çox sağ ol, Allah köməyin olsun. Hazarı Quzonlarını da əmvatına, salamatına salavat zikr edir. İnşallah, hazı əmək çəkmişsiniz, Allah razı olsun. Allah köməyiniz olsun. Məclisiniz davam edir, artarmıyor. Allah köməyiniz olsun, zəhmət çəkdin, Allah salamat olsun. Ola bilər, mən burada əlişmişim, özümüz iyi bunu məhrəmanə bir məclisdir. Və burada zəhmətlər seçiblər bu məclisin təşviyyə. Bəlkə kimsə danışmaq istəyir, mən bilmirəm, iki cümlə Məhəmməd Əli haqqında söhbət gedir. Bəlkə kimsə bir mən demək istəyirsə, mən ona söz verə bilərəm, mən bilmirəm. Burada ola bilsin qardaşlardan kimsə bir sözlə. Yoxdur mu ki, elə bir söz deyə? Peyğəmbər zamanı bir salavat zikrədir. Uzaqdan və yaxından bir məclisdə iştirak edənlər, özlərinin salavatlığı, dünyadan gedənlər, ruhlarına salavat zikrədir. Bu, qəlb deyirəm, bütün dünya üzrə bu insanda, yəni mən çox onun haqqında oxumuşam, çox məlumatlar yedirmişam. Bir qismi topladığım məlumatları o kitabda çap eləmişəm. Yəni bir ibrətdir. O bilsən, bütün ailəsi ilə, bizdə deyərlər, bütün nəsli ilə bir adam ola bilər, bir adam tək dindarlıq eləyir, dindar dilə filan kez. Amma bu insan İslamı qabul edəndən sonra bütün ailəsinə, həyat yoldaşına, qızlarına, oğluna, qardaşına, təsəvvürün bütün tayfa, bütün nesil, bu zərifət dövmənin bütün albom var, o göndərdiyi albom var. O albomda mən bəzi şeylər özüm də bilmirdim. Mən o albomda çox tarixi şəkillər gördüm və çox tarixi, maraqlı hadisələrlə şahid oldum. Deməli, 6 dana qızı var, insan fikir verginə, özü zəncir, düzdür Peyğəmbər Əsəlamın ətrafında millət yoxdur, ümmət var. Yəni, bütün millətlərin nümayəndələrini innəməl müminunə ixvə, Quran buyurur ki, bütün müminlər qardaşdırlar. Bütün millətləri İslam birləşdirir bir ümmət, bir cəmaat, bir ümmət şəkilində, bir vahid, bir ümmət şəkilində. Sən təsəvvür edəkinə, görəkinə ki, Peyğəmbərin azan deyəni, ən bu azan demək hər adam, azan əslində İslamda azan o adam deməlidir ki, mümin olsun. Cəmaat bu sözdə inansın, yalancı zaman azan deməyinə ki, inanar, deyək, yalancı zaman azan olmayır. Azanı deyən adam da görək, doğursa da o, siddiq olsun. Cəmaat inansın ki, onun sesi gələndə inansınlar ki, həqiqətən o namazdır. O görürsən ki, ərəblər həsrət kimlər ki, ne üçün Bilala verdi bu vəzifə? Bilal zəncidir. İslamı qabul edib ancaq zəncidir. Təqvasına görə. Təqvasına görə, üstün olduğuna görə. Yəni, bunları demək istəyirəm ki, hər, bu Məhəmməd Əli təkcə bir sözlə, bir adla da ölmüş söhbət. Əməldir, qardaş. Adını dəyişdən nə var ki, ad qoydu özü? Yox. Bu kişi əməllə, dünya onun əməlinə baxır. Əməllə bu günləri, burada necə qeyd olundu, işləri ortaya qoyur. Qızlarının adına bax,
Gör fərq edir bizim atlardan. Azərbaycanlıların ailə atlarına fərq edir, gör. Cəmilə, Leyla, Reşidə, Məryəm. 6 dənə qızı var, hamısı bizim qızlarımızı qoruyadır. Demək gör, nə adı bağlıdır bu uşaq. Məndə albomda o ailəvi şəkil çəkdirir. Bu şəkillərin qızların adlarını yazdırırlar o albomda bir-bir. Oğlunun adı Əsəd, qardaşının adı Rəhman. Özü də bu hələ bunların müsəlman İslam adlarıdır. Dikirlər, familiyaları. Əli adını bu insanlar soy adı götürürlər, familiya götürürlər. Əli Leyla, Leyla Əli, Məryəm Əli, Reşid Əli, Reşidə Əli. Qızı adı, familiyası Əli. Əli adını soy adı götürür, familiya. Kiçik şey görmüyor. Bunu sən düşünsən, dəhşətdir, burada mərəkə var burada. Gör bu insan necə bağlıdır. Bütün ailə hamısı tabudur bölgə. O albomda bir dənə şəkil var, Məhəmməd Əlidir. Namaz qılır, arxasında ayıb cəmaat namazı qılır. Ayıb ailəsi, qızları, həyat yoldaşı arxasında özü qabaqda diyanı iqtida edirlər ona. Yəni, bunlar ailəvi şəkildə, Quran oxumağı. Bir dənə də əks var albomda, lövhədir mənəsinə. Lövhənin qabağında diyanı, mən də ingilis dilini bilmirə baxıq. O albom da ingilis dilindədir. Altında ingiliscə şəkillərin izahı verilir, tarixi ki, bu ne demək istəyir. Görəm, lövhədir, o da şəkildə var. Bir dənə donuz şəkil çəkib. Sonra dostlarım var, ingilisdir, bilən, deyirəm, oxuyurlar, tərcümə edir, mən nedir, bu ne demək istəyir, bu donuz şəkil. Dərs keçir. Şəkilini çəkir, uşaqlara izah edir ki, donuz əti həramdır. Yəni, Quranlı tərcüməsini öz dillərinə tərcümə etdirib, Quran oxumaqla məşğul olur. Döyüşə çıxır, elə bir iki dənə onun şəkili var ki, adam elə o şəkilə baxır ağlamaya tutar. Əgər bir söhbət adamdan gedir, ha? Batın bilənlər, arif adamlar, ürfan əhlindən, dərrakisi olanlar. Baxmaya nə hamısı baxır da? Baxmanın da növləri var da. Necə baxır, nəyə baxır? Yüngül baxır, ağır baxır, dərin baxır, bəsirət gözüdür. Elə şəkilə baxanda adamın bu ağlamaya tutur. Döyüşdən qabağın, sizi də rast gələ, burada var bu. Burada var o şəkildəyin sizdə. Döyüşdən babam necə o Məhəmməd Əli dua eləyir, o əllər, boks əcəkləri əynində ya. Boks əcəkləri, orada var o şəkil. Ha, elə bir bağlanır, özü-özünə qatılır ki, bir aləm var. Başa düşən adam üçün bir aləm var ki, qatılır, nə oxuyur? Özü deyir ki, deyirlər də sual verirlər, xaricilə, əcnəbilər, sual verirlər ki, mən, və sən burada nə oxuyursa, üç dənə ayə Qur'anla, Qur'an-ı Kerimdən üç dənə ayə əzbər. Deyir ki, bu ayələr axıyla. Biri budur. Nəsrun minəllah və fətun qərib. Məhəmməd Əli oxudur ayə. Kömək Allahdandır, qələbə yaxındadır. Mən deyir, əvvəl Allahdan kömək istəyirəm. Sonra Peyğəmbərdən, sonra Əlidən. Üç dəfərdən kömək istəyirəm. Yəni, gör nə qədər ibadətə, gör nə qədər itaətə bağlı bir insan olur. Nə qədər sidqi, möhkəm. Bir də, onu dediyim, bir dənə şəkil var. O da qəzətində deməlisin ki, deməli, onların o döyüşdüyü yerdə o belə iplər çəkilir axı, dörd-dörd belə iplərdə boks duranda. Birdən o başlamışdan qabaq, hamısı yığılıb, birdən dayanıb, bütün jurnalistlərə zədə deyib ki, bir dənə istəyirəm sizə, Allaha bir dənə istəyirəm hələ burada, döyüş meydanında. Bir dənə Allaha secdə, şükür eləmək istəyirəm, çəkin şəkilmək. Gedib secdəyə, o şəkil də orada var. Kim istəsə, sonra mən göstərərəm. Meydanda ye, hansı ki o döyüş meydandı. Evet, öyle kafasızlardı. Gedib secdəyə. Secdəyə gedib, şəkillər də düşüb bu şəkil çəkənlər hamısını. Bir dənə deyil secdədə şəkil bir çəkin ki, bütün dünyaya yayılıyın ki, Allah'a başa yemək lazımdır. Ki, evdə də öyr, meçiddə də öyr deyəsə ki, namaz vaxtıdır. İş yerində, döyüş meydanında. Secdəyə şükür eləməli Allah Teala bu günü bizə nəsib elədi. Bu ağlı bizə verdi. Bu dərrakı ilə biz hər yola gəldik, çatdik. Fikirləşdik, daşındık, düşündük, həqiqəti kəsmələdik əldir. Bak, bunlar hamısı dərsdir. İnan, bu albom var, gəld edirəm, ingiliscədir, mən ingiliscədir. Şəkillərə baxa-baxa mən dərs oxuyuram. Şəkillərə baxa-baxa mən lahan elm alıram, bilgim çoxalır. Tapıram ki, bu ne demək istəyir burada? Hamısı bir mənadır, hamısı bir çox şey var burada. Əxlaq, ədəb, insanlıq. Baxırsan, qüvvəli bir insandır, bir qolunda, sol qolunda 950 kilo qüvvə var, bir sol qolunda. Hələ təsəvvür edin, bir dənə yumruq vuranı 950 kilo bir tondur. Bir dənə yeri deyir, hələ bir zər deyir 900. Təsəvvür edin, amma bir insanın kəpənəyi kimidir.
İnceliği kefen eylədi, belə nəsi kefen eylədi. İnceliği kefen ney kimi. Vürmeli de ağrı ki, sazmayı da ağrı kimi. Hələ ağrı kimi sazı. Ağrı adamı sazandırır yox, ayağını sızdırır yox. Görün ne kadar kuvveye malik olan adam. 950 kilo sol olunda kuvve olsun, zərbə vursun. Ama sazmayı ağrı kimi olsun. Toxunmağı da kefeney kimi, inceliği de kefeney kimi. Çox belə səmimi, sağ, çox şey var da onun hakkında çox söhbət. Mən sizə təşəkkür edirəm. Bugünkü məclisdə iştirak edildiyinizə görə. Allah köməyimiz olsun inşallah. Allah Məhəmməd Əlini də qərq rəhmət edilsin. Onun məclisində iştirak edənlərin də anvatını qərq rəhmət edilsin. Bu məclisdə hər mövzəhə, səhərdən inan bu günləri. Heç özüm, ömrümdə bənəkçilə günüm olmamışdı. Düz deyə televiziyayla çox çəkilmişəm. 20 il bundan qabaq Azərbaycan televiziyası. Bakılığa çağırıram. Verilişim var ilk dəfə. Hər həftənin subaşlaması biz yarım saat danışırdı dinləyəm. Haqqın dərgahında, o dövrdə, Sovet vaxtından danışıram, o dövrlərdə yəni biz tez-tez müstəqilliyə əmələ gəlirdi. Çox yəni, kanallarda danışmışam da, çox da axır zamanlarda imtina edirəm, çox qabıl da eləmirəm televiziyadan, müsahibəzlə çox vermirəm, çox çağırırlar ki, demirəm ki, təkəbbürlüqdan filan yox. Artıq insan yaşlandıqca biraz azaldır, danışığını da azaldır, insan yaşa doğduqca ağır kamilleşir. Yəni, amma bugünkü gün cümə günüdür. Bugünkü gün səhərdən bu dəqiqəcə mənim bir dəqiqə vaxtım olmayıb. Allah sağ olsun televiziya işçiləri, saytdan gələnlər, qəzetçilər. Səhərdən bu dəqiqəcə bütün qəzetlərdə, bütün kanallarda Space gəlib, AMS gəlib, ATV gəlib, bütün, yəni bu bütün dünya Məhəmməd Əli ilə maraqlanır bu gün. Bütün dünya Məhəmməd Əlini, bütün ölkələr Məhəmməd Əlini sevirlər. Bütün dünyada onun adına meclislər qurulur. Mən fəxr edirəm ki, Azərbaycanda bu süfrə açıldı. Azərbaycanda zona məsələsizdir, Beşər Qərim məsələsizdir. Onun adına bu meclis təşkil oldu. Allaha şükür edirəm ki, bu alındı bu günləri. Səmimi qarşılandı. İnsanların sevincini də gördüm, məhəbbətini də gördüm, təəccübünü də gördüm. Ən çox sevinclərini gördüm, ən çox alqışlarını gördüm. Və ya da jurnalist qardaşlarından biri mənə sual verdi ki, heç etiraz edən olmadı, an düşdüm ki, dedim, yox. Deyən olmasa, bu nə deriz, dedim, olmadı, olsa deyərəm də. Bəlkə kimsə xoşuna gəlməyib özü üçün. Amma mənə hamısı alqışlayıb. Da nə qədər zəng vurarlar, nə qədər mesaj yazarlar. Yəni bu, Məhəmməd Əli ilə bağlı mənə. Mən baxdım, gördüm, kələ bildim, mənim ən əziz qardaşım. Mənim böyük qardaşım dünyasız deyişir. Düzdür, innəməl müminunə ixfə. Mənə bu rahatçılığına yaxınlaşmışam. Simpatiyanın onu güclü olub, indi də güclüdür. Allah onu rəhmət eləsin. Dil, tək bir dənə dediyim o bəzi qaydalar var, onların açsa qurban olun. Din görək, hər yerdə özünü göstərsin. Ruhanı görək, hər sahədə dini təbliğ etsin. Əmrini məruf edəsin və bu günləri Əmr Məhəmməd Əlinin əmrimə mərufudur. Onun həyatı özü bir əmrimə məruf, bir məktəb idi. Allah onu rəhmət eləsin. Burada iştirak edən qonaqlarımızın hamısını. İndi adamlarımız gələcək, çoxsu bura iftara gəlir. Mən ki, demişəm, Ehsan süfrəsi. Biz iftar verəcək indi, onun üçün orada süfrə hazırlanır. Ehsan süfrəsi ki, oruc tutanlar üçün biz sizin üçün hamı üçün burada iftar süfrəsi verəcək inşallah. Və bu nöqtəyi nəzərdən də mən işə elə təşkil eləmişəm ki, onun adına xaiş edirəm hamımızda. Gelməyəsiniz, onun adına təam pişirilir, Ehsan süfrəsi hazırlanıb, iftardır. Hamımız bu süfrədə iştirak edəyəsiniz. Amma mütəxə bir dənə məsələ var ki, bizim namazımızın vaxtı yaxınlaşır, yavaşlaşır. Saatı bilmirəm, kimdirsə mənə, kimin saatı var, neçə dəqiqə qalıb namaza. Mən hələ bilirəm ki, biz süfrəmiz olacaq, gəldi artıq rəzli xaiş edirəm. Gelməyəsiniz. Hardasa bir 10 dəqiqəcən, 10 dəqiqəcən, 10 dəqiqəcən iftara alıb. Mənə bilən namazımızı zılarıq, namazdan sonra iftar süfrəmizi oturaq. Çünki namaz vacibdir, gəldirəm, bax. Namaz edəcəm, bir dən baxın, Məhəmməd Əlinin namaz şəkillərini orada bir 10 cür namaz şəkili var orada. Ki namazda çəkiblər namaz qılan yerdə olur. Biz də onun adına olan məclisdə birinci namazımızı qıldıq, sonra ehsan süfrəmiz açılacaq, iftar süfrəmiz açılacaq və iftarda iştirak edir. Yəni meclisimiz davam edir, xaiş edir, geçim, gedirsin və bu meclis pozulmasın.
namazımızı kılarıq. Kimin dəstəmazı yoxdur, dəstəmaz alsın və meclisimiz davam edir. Allah razı olsun, biz buradayız. Sağ ol, demirəm ki, hələ buradayız, meclisimiz davam edir. Allah'ın
Thank you.